pas contre, c'est un mec, tu n'en as rien. Ah bon, c'est un mec. On me bêche, c'est la vélo après un jour. Sert sen dur, mola nasıl bu? Hani yemeği hızlığını yandırıyorsun. Madman train to carry the heavy load. Madman the electrolyte to take us out of the dark. Madman the boat for the water, like Noah made the ark. This is a man's, man's, man's world. But it wouldn't be nothing, nothing, without a woman or a girl. Abi ya, ne diyorsun sen? Abi ilerlenmedin, ne söyledin? And a baby boy. Man make them happy, 'cause man make them toys. Oh yeah. And after man make everything, everything he can. Still hungry. You know that man makes money. Oh, you don't. You may own it. Narkotik vasitələrin alqı-satqı istifadəsində şübhəli bilinirsiniz. Qapınası bağlısı tələb edirəm. Atlantis təqib edir, üst təqib edir aslında. Sizə axırınıza bax əbərdarlıq edirəm. Ya qapınası ya da sındırıb girəcək. Sındırım qapı. Tutun onu. Ne oldu ya balı, ne oldu orada? Skandallı inerler, yaxşı skandallı. Gelin o birisini de tutun. Aktar duran. Getirin onu, skandallı inerler. Oturdu buraya. Şübhəli şəxslər zərərsizləşdirildi və bundan sonra bizdə geridə qalan tək şey sadəcə olaraq iltizamların verilməsi, baxış axtarış götürmək, hərəkət istintaq hərəkətlərinin həyata keçirilməsidir. Hal-hazırda əlimdə olanlar istintaq hərəkətlərinin, istintaq sirrinin yayılması barədə iltizamdır. Bu iltizamı hal-hazırda istərdim ki, əməliyyatçılarımıza təqdim edeyim. Əməliyyatçılardan xahiş edərdim ki, bu iltizam aktına zəhmət olmasa imzalasınlar ki, istintaq sirrini heç yerdə yayılmayacaq barədə üzərinə öhdəlik götürək. Zəhmət olmasa siz gəlin. İltisam haqqını zəhmət olmasa bu hissələri imzalayın. Çox sağ olun. İndi siz zəhmət olmasa siz gəlin. İltisam haqqını mümkünsə bu hissələr imzalayın. Puandan etibarən siz özərcə öhdəli götürürsünüz ki, istintaq sirrini heç bir yerdə müstəndiqin icazəsi olmadan yaymayacaq. Hal-hazırda istintaq hərəkətlərinin aparılması üçün baxış axtarış götürmənin aparılması üçün ekspert kriminalisti dəvət eləmişik. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Məmmədov Emin, ekspert kriminalist. Zəhmət olmasa vəsiqənizi təqdim edərdiniz. Göstərərdiniz burada amiyə. Aydındır. Hal-hazırda lüzum vardır ki, baxış axtarış götürmək istintaq hərəkətlərini həyata keçirək. Onun üçün də zəhmət olmasa sinir dəqiq verəcəyim istintaq hərəkətlərinin
sintaksinin yayılmaması var idi iltizamla. Qol çəkəsiz. Kitləmədə olsa burdan imza çəkərdiniz. Bu andan etibarən öz öhdənizə götürürsünüz ki, sintaksinin mənim icazəmi bunu yayınlayınız. Bir müstəntif kimi mənim vəzifəm ondan ibarət ki, siz sözü vəzifələrinizi başa salın. Buna görə də zəhmət olmasa, bu iltizama yaxşıca bir nəzər yetirin, ondan sonra da bax bu hissədə onu imzalayın. Yaxşıca nəzər yetirin ki, tam məlumatda olasınız ki, nəyə edəcəksiniz və yaxud da nəyə bilməzsiniz. Belə deyək. Buyurun, imzalayın. Siz hal-hazırda sürüq vəzifələrindən xəbərdarsınız və xarik edirəm, bax, axtarış götürmək istəyir hərəkətlərini aparasınız. Buyurun, axtarın. Hər şey aydındır. Hal-hazırda tapdığımız maddi sübutu qablaşdırmalar ki, maddi sübut öz dəyərini itirməsin. Bunun üçün əməliyyatçıdan xahiş edərdim ki, bir qab gətirsin mümkünsə. Əməliyyatçımız gəlsin, zəhmət olub deyilsə. Ekspertdən xahiş edirəm ki, ekspert kriminalistdən bunu özərimiz olunca qablaşdırın. Baxış axtarış götürmək protokolunu hamısını nəzərinə çatdıram, onun nəticəvi hissəsini oxuyuram. Deməli, 1 aprel 2018-ci il tarixində Şərifzadə küçəsi 76, ev 3A, mənzil 29-da yaşayan və narkotik vasitələrin alqı-satqısı və istifadəsi ilə qədər şübhəli bilinən Cəfərov Nicad Vəhmədov Ruslan adlı şəxslərin tutulmasını həyata keçirdik. Həmçinin evə baxış zamanı evdən narkotik vasitəyə bənzər maddə aşkarlandı, maddi sübut qismində qablaşdırılaraq ekspertizəyə göndərildi və bununla da götürülmə hərəkətdə həyata keçirildi. Evə axtarış zamanı həmçinin bir çox digər narkotik vasitələr də aşkar edildi ki, bunlar da ekspertizəyə göndərildikdən sonra müvafiq rəy veriləcək və bunlar da cinayət işinin materiallarına əlavə olunacaq. Protokol hamıya aydındır. Ondan sonra
səsləndirmə yolu istifadə edirəm. Mədənən görüm, bu qədər narkotik vasitəmsən, harada o Əfqanistandakı dostunu aldın, harada əldə elədin, nə cür əldə elədin, dən bu arada danışsam. Mən İranda də dostum olar. Bunu da elə tanıyıram da, elə işlərim ondan gördüm. Ona zəng elədim, gətirdim o Əfqanistandakı dostum. Bir tane səhərdə kesildi. Sən mədindən görün, evindən sənə kokain tapdıq. Kokaindan başqa evindən görün, ondan nə salınsan, məsələn, narkotik vasitələr, dəkik, qətran, nə bilim, triyək, almışsan? Xatırlatmaq istəyir, üçün önlərinin sual bir metodlarındır. Xaç edirəm, özəzərlə. Qoyun, sual verə bilim. Nə salınsan, başqa bir şey bizə tapdığımız nə var? Yox. Mənim suallarım bu qədər. Müdafiəçinin hər hansı bir vəsait təhdid şikayəti var mı? Təhsilləndirilən şəxs tutulanda onun hüquq və vəzifələri ona hesab edilməyib, biz bundan prokurora şikayət edəcəyik. Sizin hüququdur, biz təhsil verərsiniz. Bu şikayətdən əlavə hər hansı bir vəsait təhdidiniz var? İşi materialları ilə tranş olmaq üçün sürətini satmaq istəyərdik. Ha, sən bu da vəsait təhdidi mənə verir, mən bunu təyin edeyim. İstintaq əlçəyət bitəndən sonra siz çağırdım, rahat burada çıxarlarsınız. İstədiyiniz materialı, sizə aid olan materialı. Nəzərdə çatdırım ki, səs yazma aktivisin, istintaq əlçəyətinin səs yazsın, nəhətlik etsinəsinə bağlı qərar qəbul edəm ki. Al-azə sədindirmə protokolunu soğumaq istərdim, dedindirmə protokolunun nəticəli səsini. Mən 3 Aprel 2018-ci il tarixində tərəfindən təqsirləndirilən şəxs, Əhmədov Osman məruz oldu, dindirilmişdir. Dindirilməsində onun müdafiəçisi, 3 növrəli büyük məsələt qanasının vəkili Hüseyin Əman Nurayrın canlılarınızda iştirak etmişdir və cindinət üçün ona aid hissəsinin materiallarının sürətlərinin çıxalması barədə vəsatət vermişdir, vəsatətə təmin edilmişdir. Protokolun əksəri hissəsini hər kəsə ayrılır. Bu hissədə təhsilləndirilən şəxs imzasını çəkəriz. Müdafiəçi buradan imzasını çəkəriz. Okay.
qeyd edin ki, sizin susmaq hüququunuz var, yəni ifadə verməyin. Nə ki, hüququunuz var, buna görə heç bir məsuliyyətiniz yoxdur. Sizə sual vermək istəyirəm ki, özünüzü təqsir edə bilirsiniz bu ailədə? Yox, yox. Təqsir edə bilmir. Narkotik vasitələri hardan əldə edirsiniz? Sonun əfəsində bir tanış var idi, o həmşə gətirirdi bizi. Dostunuzla bir yerdə istifadə edirdiniz və ya da satırdınız bu narkotik vasitələri. Olan səhzməzə evinizdən kokain tapdı. Kokaindan başqa nəsə istifadə edirdiniz? Məsələn, gətirdiniz və yaxud da? Bir-iki dəfə TİYƏK olub, yaxud xaş-xaş olub. TİYƏK və xaş-xaş. Siz dəmadə olaraq istifadə edirdiniz narkotik vasitələr, təhlil etdiyiniz narkotik vasitələr? Olur arada. Arada bir, yəni hansı hallarda? İki gündən bir. Çox güzel. Müdafiəçinin anasör vəsatət şikayəti var mı? Evet, tutularçı müdafiə etdiyimi şəxsə zorakçılıq tətbiq edildiyi var. Tanış ola bilərəm, ondan sizə verir. Tipir əyidir. Patoloji anatomi bir olsun. Maraqlıdır. Daha sonra cinayət işinin müvafiq materialları ilə tanış sürətlərini tanış olmaq üçün. Bu vəsatət də mənə verir. Bir də mən qeyd etmək istəyirəm ki, müdafiə etdiyim şəxsin hüquq və vəzifələrinin izah edilməsi barədə. Hansı anda biz izah elədik yəni burada hüquq və vəzifələrini? Tutarkən, hüquq və vəzifələrinin izah edilməsi barədə iddiaçı arxa sürətlə həyata keçirsən, prokurorluq şikayət edəcəm. Bu artıq hüququunuzu bunu özünüz bilərsiniz, istəsə istifadə edin, istəsə eləməzsiniz. Başqa işləriniz yoxdur? İndirmə protokolunu nəzərdə çatdıran 3 aprel 2018-ci il tarixində təqsirləndirilən şəxs Cəfər Məcəd Maarif oğlunun indirilməsi sınav hərəkətində keçirilmişdir. İndirilmə zamanı onun müdafiəçisi Cəfər Məcəd oğlu iştirak etmişdir. Sonra müdafiəçi öz vəsatətini təqdim etmişdir. Şim müvafiq materiallarının sürətin çıxarılması barədə xaric nəzərdə tutulmuşdur. Bu xaric mənim tərəfindən təmin edilmişdir. Sıntaq protokolunun nəticəvi hissəsi təmkil sahibindir. Təhmət olunsa bu hissədə imzalı və ilk gözə təqsirləndirilən şəxs. Müdafiəçi. Zəhmət olunsa aparın. Lakin mən əvvəlcə bundan razılaşdım, sonra isə buna görə qəbul etdim ki, gəlib sizə xəbər verim. Harada tanışsınız?
Sizə xəbərdarlıq etmək istəyirdim ki, ifadə verməmək hüququzu yoxdur. Yəni, ifadə verməməyə görə, həmçinin yalan ifadə verməyə görə cinayət məcəlləsinin 296-cı maddəsində məsuliyyət daşıyırsınız. İndi hal-hazırda qarşınıza qoyduğum suallar barəsində mənə məlumatlandırın. Siz cinayət barəsində nə zaman xəbər tutdunuz, bizə xəbər verdiniz? Yəni, nə zaman xəbər tutdunuz bu cinayət barəsində? Harada gördünüz cinayətkar var? İşlədiyim müəssisənin qarşısında müştəriyə cəlb edirdilər, o zaman görmüşəm. Təqsirlənilən şəxsləri ümumiyyətlə hardan tanıyırsınız, ümumiyyətlə tanıyırsınızmı onları? Bu barədə zəhmət olacaq məlumat verərdiniz mi? Mən həmin şəxsləri tanımıram, sadəcə işlədiyim müəssisənin qarşısında bu işlə məşğul olurdular. Aydın. Müştəriyə cəlb edirdilər. Aydın. Rəhmət olmasa verdiyiniz ifadələri imzalayırız. Bu hissədə. Bu hissədə. Çox sağ olun, gələ bilərsiniz. Deməli, belə, saat 6 üçün ekspertiz aparmalıyam. Secrets line the border fines in the heart.